Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bu gün sizə Yasamal rayonu Nazim Məkmədov küçəsində yerləşən Mida Sosial Evində 3 otaqlı 80 kvadrat qüpcalı mənzilə tanış olmaq istəyirəm. İndi isə gəlin mənzilimizlə tanış olaq. Bu ora mənzilimizin qonaq otağı. Gördüyünüz kimi mənzilimizin qonaq otağı genişdir, işıqlıdır, yel çəkəndir və birbaşa yola baxır. Kəidədəki mənzilimiz 12-ci mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Bura mənzilimizin digər bir yataq otağı. Gördüyünüz kimi bu da yola baxır, günışəndir, skvoznoidir və yer çəkəndir. Bura isə mənzilimizin digər bir yataq otağıdır. Gördüyünüz kimi burda mənzilimizin işıqlandırılması da var bu otaqda və burda mənzilimizin balaca balkon hissəsi. Gördüyünüz kimi bura da gün düşəndir, skvoznoydur. Qeyd edək ki, mənzilimizin qiyməti aşağıda şərh bölməsində qeyd ediləcəkdir. Mənzilimiz 80 kvadratdan ibarətdir. Bura mənzilimizin dəhlizi. Qeyd edək, mənzilimizdə 2 sanuzer var. Bu mənzilimizin bir sanuzeri. Gördüyünüz kimi Bu isə mənzilimizin digər salon zəridir. Mənzilimiz təmirlidir. Heç yaşayış olmayıbdır. Qeyd edək ki, mənzilimiz 80 kvadratdır, 3 otaqdan ibarətdir, qapçalıdır, 12 mərtəbənin 6-cı mərtəbəsində yerləşir. Alana da, satana da Allah xeyirli, uğurlu etsin. Bura isə mənzilimizin oxuna hissəsidir. Mətbəxdə gördüyünüz kimi mətbəximizdə, mətbəximizdən balkona çıxış vardır və bu da mənzilimizin koridor hissəsidir. Yenidən sizə sanuzeri də yenidən təqdim etmək istəyirəm ki, qeyd etmək istəyirəm mənzilimizdə 2 sanuzer var və 80 kvadratdan ibarətdir. Bura isə mənzilimizin koridor hissəsidir. Allah xeyirli etsin.